Həkimlərimiz təkcə tibbi müalicə ilə məşğul olmamış, döyüşçülərimizə psixoloji yardımlar da göstərmişdir. Yaralılarımızın ilkin tibbi yardımı, cərrahi müdaxiləsini təşkil etmək və yaralıların həyatda saxlanmasında cəhd göstərməyimiz bütün DSQ Hərbi Hospitalının şəxsiyyətinin ilkin məqsədidir. Mənfur düşmənlərimizin Azərbaycana qarşı daim ərazi iddialarının olması bu müharibəni qaçılmaz edirdi. Vətən müharibəsi təkcə coğrafi qələbə deyildi. Həkimlərin döyüş qrupunun yanında olması döyüşçülərə əlavə ruh şəhliyi verirdi. Hamının bir məqsədi var idi. Döyüşçüləri tezliklə sağaltmaq və onları döyüş meydanına göndərmək. Vətən sağ olsun. Bugün 14:30-da.